Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Ətrafı tam yaşayışdır. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Yerləşdiyi yer Sabunçu rayonu Zabrat Məhəmmədi yoludur. Qiyməti 55 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sol tərəfdən evin arxasına keçid var. Sağ tərəfdən də zirzəmsinə giriş var. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Girişdə sağ tərəfdə qonaq otağı yerləşir. Evin qiyməti 55 min manat. Dəhlizin sonunda sağda bir otaq. Dəhlizin sonunda hamam və sanitar qoşaq ikisi birlikdə. Bura ikinci yataq otağı. Və girişdə dəhlizdən solda isə mətbəx yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat Məhəmmədi yolunda mərkəzi yola yaxın məsafədə 1,8 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 55 min manat. Real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.